Salam değerli kanal onun izleyicileri, hala hazırda Sabunçu rayonu Balakanlı qəsəbəsində Balakanlı yolunda dəhşətli yol nəqliyyat hadisəsi baş verib. Bəli, biz hala hazırda hadisə yerindəyik. İki avtomobil burada gördüyünüz kimi dəhşətli formada toqquşub. Qardaş, bu Qardaş, hadisə necə oldu yəni? Kimləri günah? Hadisə qabaqda maşınlar dayandı, arxada bizə gəldi, hücumuza dəydi. Yox, kim kimə dəydi? Bax, görürük ki, Kia çıxıb yoldan, düzdürmü? Kia çıxıb, Kia'nı kim vurdu, çıxdı yəni yoldan? Kia, o maşın onunla üzvərdə gəldi. O maşın dört gözə dəyib, o tərəfə çıxdı, yola çıxdı. Ümumi 4 avtomobil qəzada iştirak edib, düzdürmü? 4 göz yoxdur. Hə, 4 göz getdi, taksi 4 göz yeri səhv eləmirəmsə. Bir də sizin maşınınız əzilib. Bəli, hadisə yerində olan görüntüləri sizlərə şərhsiz olaraq təqdim edirik. Gördüyünüz kimi 90BZ434-437 zil sistemlərində nişanlı avtomobillə 99P121 nömrə nişanlı avtomobil toqquşur. Zərbənin təsirindən bax burada neft ərazisinə daxil olub. Sportage markalı avtomobil yoldan çıxaraq Kia Sportage markalı avtomobil neft ərazisinə daxil olub. Avtomobillər tam yararsız hala düşüb qəzanın təsirindən. Avtomobillərin də vəziyyətindən qəzanın nə qədər şiddətli olduğunu açıq-aşkar görmək olur ki, qəza nə qədər şiddətli olub. Hal-hazırda yolda yük maşınları olduğundan sıxılıq yaranıb yolda, vəziyyət belədir burada. Şükür Allah ki, qəza nəticəsində hər hansı bir ciddi xəsarət alan yoxdur. Avtomobillərə ciddi zərər dəysə də hal-hazırda xəsarət alan yoxdur. Gördüyünüz kimi avtomobil sürücüləri də oradadır, hadisə yerindədir. İndi sığortaya və yol polis əməkdaşlarına zəng vururlar. İndi günahkar olaraq yəni hansı maşındır? Çeşqədir də, düzdürmü? Çeşqə yoxdur, zincir mayarı qazı orta çeşqədə nəkən olardı? Yox, indi tormuz eylədim. Hamı tormuz eylədi, qabaqdakı tormuz eylədi, gəldi hamımız əyli burada. Qabaqdakı maşın tormuz eylədi, tormuz eylədi. Tormuz eylən maşın getdi. Getdi, onlar getdilər qabaqdakı. Getdilər. Bəs yəni arxada bizdə elə 3-4 maşını qaldı. Onlar tormuz eylədi, yol ortasında burada durduq yerdə tormuz eylədi. Hamımız sıra ilə də gəldik. Ha, anidən tormuzlama eləyib. Tormuzlama yarandı. Tormuzlama yarananda da zəncirvari qaza hesabı olub. Xəsarət alan var məzlim? Bir qardaşda bir balaca yolunda vardı. Şükür Allah, sağ olun. Şükür Allah, şükür Allah. Sizin maşınıza da görürəm. Yəni var. Hal-hazırda maşınız işləyə vəziyyətdədir, gedirmi yəni? Bir skor demamışam. Elə dayanmaq olar. Bu maşın çəkilir ama. Yoxsa akkumulyatoru ayırardız en azından öndədirsə. Akkumulyatoru ayırardız. Ölkədə baş verən xəbərlərdən ilk xəbərdar olmaq üçün kanalımızı izləməyi və abunə olmağı unutmayın.